Son zamanlar koronavirusa yoluxma sayının artması hər kəsdə narahatçılıq doğurur. İsmayıllı rayon sakinləri də bundan çıxış yolunu vaksinasiyada görürlər. Yaşlı nəslin nümayəndəsi olan 70 yaşlı Rahilə Cəbiyeva da vaksinasiya prosesində iştirak etmək üçün xəstəxanaya üz tutan rayon sakinlərindən biridir. Rahilə nənə bu bəladan xilas olmağın yeganə yolunun peyvənd vurdurmaq olduğunu söyləyir. Birinci dozanı vurdurmuşam, bu da ikinci dozada. Heç narahatçılığım yoxdur. Evdeki ailelerimizin de hamısı vurdurub. Onlar da heç narahatçılığı yoxdur. Mən hamını, cavanları, qocaları, mənim 70 yaşım var, gəlib vaksin vurdurmuşam. Cavanları da, qocaları da, orta yaşları da, hamısını vaksinə dəvət edirəm. Yanvar ayında birinci, daha sonra ikinci dozanı qəbul edən İsmaili rayon sakini olan tibb bacısı Təranə Məmmədova da deyir ki, peyvənd olunduqdan sonra səhhətində hər hansısa narahatlıq yaranmayıb. Bütün ailə üzvlərim, oğlum, gəlinim, hamımız vaksinasiya olmuşuq, heç birimizdə bir problem olmayıb. Bu bəladan yeganə yol vaksinasiya olmaqdır. Hamı, bütün vətəndaşlara deyirəm, ara məsafə saxlasın, təmizliyə riayət eləsin. Bugünə dək İsmailovda 3010 nəfərin COVID-19 diagnozu pozitiv çıxıb. Hazırda rayonda aktiv xəstələrin sayı 323 nəfərdir. Həkimlərin səyi nəticəsində COVID-19-dan 2615 nəfər sağalsa da, təəssüf ki, 72 nəfərin həyatını xilas etmək mümkün olmayıb. İsmailov rayonunda bugünə qədər olan məlumata 61575 nəfər vətəndaş vaksinasiya prosesində cəlb olunmuşdur. Bu sayın daxilində 28787 nəfər artıq birinci, ikinci dozanı alıblar. Qalan 32788 nəfər isə birinci dozanı almışdılar. Rayon daxilində və bildiyimiz kimi kütləvi informasiya vasitələrinin köməyi ilə maarifləndirmə işi aparılır. Vaksinasiya prosesində iştirak etmək istəyən sakinlər randevu.its.gov.az saytına qeydiyyata düşə və səhər saat 9-dan 18-ədək rayon mərkəzi xəstəxanasında ayrılmış xüsusi vaksin otaqlarında peyvənd oluna bilərlər. Eyni zamanda hərəkət məhdudiyyəti olan vətəndaşlara evlərində səyyar vaksinasiya xidməti göstərilir. Rəşad Rəşidov, Tərlan Salahov, İTV Xəbər, İsmayıllı.